Salam, əziz müdavimlər. Xoş gördük sizləri. Mən Aytəkin Rəsulova, Kurikulum Hazırlıq Mərkəzinin kurikulum təlimçisi. Sizə bu günlərim qəbula düşmə ehtimalı, əsl situasiya tipli, tam bilgi və sertifikasiya ilə razılaşa biləcəyiniz əsl sual tipi təqdim edəcəm. Qeyd edeyim ki, öz müdavimlərim də bilir ki, asan, elementar suallarla bizim işimiz yoxdur. Çünki onsuz da biz onları yetərincə dərs zamanı mükəmməl mənimsəyirik. Öz dərsimizdə bu tip sualları da işləyirik. Amma indi digərləri üçün də bu tip sualların izahını vermək istəyirəm ki, hər biriniz görəsiniz ki, bilgi və sertifikasiyada sizi hansı tipdə olan suallar gözləyir. Qeyd edeyim ki, bu bizim situasiyaya uyğun suallarımızdır. Başlayaq indi 5-ci sualımızdan. Deyir müəllim tədrisi effektiv şəkildə qurmaq, şagirdlərin müasir dövrün bacarıqlarını formalaşdırmaq üçün qruplarla iş formasından istifadə edərək tapşırıq verir. Yəni müəllim uşaqlara qruplarla iş formasında tapşırıq verir. Həmişə müəllimlər hissə, sualı böyük olanda əslində daha çox içərisində ipucu olur. Bu tip sualları məhz hissə oxuyaraq altına çəkərək qavramaq lazımdır. Hətta mən həmişə müdavimlərimə deyirəm, biz canlı test işlərdə də deyirəm, 2 dəfə test sualı oxumaq lazımdır. Bir dəfə oxulan testi qəbul eləmirəm ki, qayıdın bir də oxuyun ki, tam sualın içərisinə girmək lazımdır. Yəni müəllim şagirdlərə dərsi qrupla iş formasında tapşırıq verir şagirdlərə. Öyrənmə və araşdırma prosesi bitdikdən sonra müəllim onlara müvafiq rubrikdən istifadə edərək müqayisəli şəkildə səviyyələr üzrə qiymətləndirir. Nəticədə nailiyyəti aşağı olan qrupun üzvləri arasında narazılıq başlayır. Onlar nəticənin aşağı olmasına görə bir-birini günahlandırırlar. Mənim hər zaman dərsdə dediyim dəfələrlə bir nüans var, yadınızda qalsın. Qrup işinin uşaqlarını müəllim seçir ki, kim hansı qrupda olacaq. Qrup işində lideri o qrupun 5 üzvü varsa, onlar özü seçir ki, kim liderimiz olacaq. Amma qrup işində problem olmasın deyə, mən variantları oxumuram, variantlardan xəbərim yoxdur. Sadəcə sizə bunu əvvəlcədən deyirəm. Qrup işində narazılıq olmasın deyə uşaqlar arasındakı iş bölgüsünü müəllim özü bölməlidir uşaqlara ki, sonra narazılıq olmasın ki, mən çox işlədim, sən az işlədin. Bu qaldı öz yerində. İndi bununla bağlı hansı fikir doğrudur? Deyir, bəs prosesində yanlış rubrikdən istifadə bəzi qrupların nailiyyətinin aşağı olmasını təsir edir. Xeyr, bəzi qruplarda yəni hamısına müəllim eyni rubrik qoyub, rubrik hamısına uyğun qoyulmalıdır. Bəli, bu düzgündür. Bu niyə bəs başqa qrupların aşağı olması təsir eləsin ki? Bunun heç bir dəxli yoxdur. Ola bilər ki, o qrupda olan şagirdlər bir-birini anlamayıblar, bir-birinə hörmət eləmirlər, bir-birinin belə deyim də düzgün əməkdaşlıq qurmayıblar, bir-birinə bağlı düzgün davranmayıblar. Ona görə məncə yanlışlıq baş verib, yenə də baxaq. Bəzi qruplar müəllimin təlimatını olduğu kimi yerinə yetirmədiklərinə görə nəticədə nailiyyət aşağıda olur. Yəni, burada təlimatdan məncə bir söhbət getməyir. Bilirsiniz ki, qrup işində müəllim uşaqların əməkdaşlığına, ünsiyyətinə, ən çox müəllim bu şeylərə qiymət verirdi. Bir-birinin dinləməsinə buna qiymət verirdi. Burada demir axı ki, deməli, təlimatı yerinə yetirməyiblər. Belə bir şey yoxdur. Sadəcə bunlar nəticələr aşağı olubdur. Baxaq A bəndinə. Təlim nəticələrini və rubrikin şagirdlərə əvvəlcədən bildirilməməsi onların nailiyyətinə birbaşa təsir eləyir. Axı bu da deyir ki, müəllim əvvəlcədən rubriki verib. Yanlışdır bu cümləmizdə. C bəndində tədris zamanı şagirdlərin təlim ehtiyacına uyğun fəaliyyətlərin edilməməsi şagirdlərin davranışında özünə biruzə verir. Müəllimlər şagirdlərə uyğun fəaliyyətin edilməməsi davranışda özünü biruzə verir. Axı burada bizdə hər hansı bir nüans yoxdur ki, şagirdlərdə təlim ehtiyacına uyğun fəaliyyət görülüb ya görülməyib. Bununla bağlı heç bir nüansımız yoxdur. Amma nə deyir Y bəndində? Şagirdlərdə sosial-emosional öyrənmənin xüsusiyyətlərinin formalaşmasına ehtiyac var. Nə idi sosial-emosional öyrənmə? Özünü dərk, özünü idarə eləmə, motivasiya, empatiya, münasibətlərin idarə edilməsi. Bu da şagirdlər arasında münasibət yaxşı olmadığı üçün onlar bir-birini günahlandırırlar. Müəllimlər, burada cavabımız Y bəndidir. Yəni şagirdlər arasında düzgün ünsiyyət, əməkdaşlıq, bir-birini ağlamaq, düzgün davranış heç biri yoxdur. Həm də bunlarda özünü dərk eləmə yoxdur. Müəllimə qarşı narazılıq da bildiriblər. Bunlar da sosial, yəni boş yerə narazılıq bildiriblər. Daha haqlı yerə yox. Kimisi günahlandırırlar. Bunlarda sosial-emosional öyrənmənin mərhələsini formalaşdırmaq lazımdır. Y bəndimiz. 6-cı suala baxaq. Sizdəki şagirdlərdən biri akademik cəhətdən uğurlu şagirdlərdəndir. Amma son zamanlar diqqəti yayınır və tapşırıqları yerinə yetirməyə çətinlik çəkir. Dərsdə olan aktivliyi gün-gündən zəifləməyə başlayır. Müəllim şagirddə gördüyü bu neqativ dəyişiklikləri göz ardı etməyə əvəzinə onları həll etmək istədiyini bildirir. Hansı fikir yanlışdır? Baxın, uşaq əslində yaxşı şagird idi, yəni savadlı şagird olub, akademik cəhətdən yaxşı olubdur. Amma diqqəti yayınır.
Tapşırıqları yerinə yetirə bilmir, aktivliyi də zəifləyir. Müəllim də görür ki, dəyişiklik var, bunu həll eləmək istəyir. Hansı doğrudur? O şagirdə nə qədər məhsuldar və çalışqan deməli deyir, hansı ki fikir yanlışdır bununla bağlı, yanlış axtarırıq. O şagirdə nə qədər məhsuldar və çalışqan bir şagird olduğunu, hər zaman yüksək dəyərləndirildiyini bildirib, onun motivasiyasını artıra bilər. Tamamilə düzgün cavabımızdır. B bəndində. Müəllim şagirdlə son zamanlar dərsdə münasibətində müşahidə etdiyi problemi necə həll edə biləcəklərini müzakirə etməyi təklif edə bilər. Bəli, müəllim uşağa təklif edir ki, gəl sənin bu halını biz bir müzakirə eləyək. C bəndində müəllim sinifdə səmərəli mühit yaratmaqla şagirdi narahat edən problemi müəllimlə paylaşılmasını təmin edə bilər. Bəlkə şagirdi incidən var, bullyingə məruz qalır, bilmirik axı. Müəllim uşaqdan bunu müəllimə bildirməsini istəyir. Müəllim şagirdin neqativ davranışını müşahidə etdiyini ona biruzə vermədən fəaliyyətinə davam edərək şagirdin aktivliyini bərpa edə bilər. Müəllim uşağa bunu biruzə vermirsə, dərsə qaldığı yerdə davam eləyirsə, bəs bunu necə hardan qaldıracaqlar? Elə müəllim baxmır deyə bu uşaq gün-gündən zəifləyir. Tamamilə müəllimlər D bəndimiz yanlışdır. Elə başda verdiyi situasiyanın əksini verib deyə cavabımız D bəndində. Y bəndinə baxaq. Müəllimin qarşılaşdığı problemin nədən qaynaqlandığını aydınlaşdırmaq məqsədi ilə onun valideynləri ilə əlaqə saxlaya bilər. Bəlkə ailədə problem var. Ən çox bu problemlər uşaq bullyingə məruz qaldığı zaman, bir də ailəsində problem olduğu zaman baş verir. Ona görə müəllimlər Y bəndimiz düzgündür, amma yanlış bəndimiz D bəndidir. Yəni bunu göz ardı eləmək olmaz.